Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətində 20-dən artıq yaşayış məntəqəsini işğaldan azad edib. Bu barədə məlumatı Ukrayna Baş Operativ İdarəsinin rəis müavini Aleksey Gromov verib. Məlumata görə Silahlı Qüvvələr Milli Qvardiya bölmələri ilə birlikdə cəbhə xəttində 50 kilometr irəliləyib. Xarkov və Yujno-Bursk istiqamətində 700 kvadrat kilometr ərazi azad edilib. Müxtəlif istiqamətlərdə Ukrayna ordusu düşmən mövqelərində onlarla kilometr irəliləyib. Bir sıra yaşayış məntəqələri azad edilib. Kramatorsk istiqamətində ordu 2 kilometr, Slavyansk istiqamətində 3 kilometr irəliləyib. Donetsk vilayətində Ozernoya yaşayış məntəqəsi işğaldan azad edilib. Xerson vilayətində də Ukrayna ordusu irəliləməkdə və mövqelərini möhkəmləndirməkdə davam edir.